Tovuzda bibisinin evindən oğurluq edən şəxs saxlanılıb. Fevralın 4-də Tovuz rayon polis şöbəsinə müraciət edən rayonun Xatınlı kənd sakini olan bir qadın ona məxsus evdən qızıl zinət əşyalarının 11 min manat və 200 dollar nağd pulun oğurlandığını bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə dərhal Tovuz rayon polis şöbəsinin əməkdaşları həmin ünvana gəlib müvafiq tədbirlər həyata keçiriblər. Araşdırmalar zamanı məlum olub ki, vətəndaşın evindən 11 min manat, 200 dollar və ümumi dəyəri 7 min manat olan qızıl zinət əşyaları oğurlanıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən, əvvəllər məhkum olmuş Əli Rüstəmov saxlanılaraq maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Rüstəmov Əlifirinin oğlu. Hadisə içkili idim. Uşum getdim bibim gələ, evdə yox idilər. Borç pul istəməyə getmişdim. Yox idilər evdə. Öyrə girdim evə, gördüm bağlı, açarlar. Xarə asanın üstünü, açdım qapını, girdim içəri, sumkasına baxdım, pul yoxdur, döşəyin altını qaldırdım, bir dənə qarşılıq qırmızı, Çində də deyir 11.200 dollar olubdur, 11 min manat bir də 200 dollar. Bu da mən bilmirəm, dollar mollar olub, olmayıb, o şim 11 min götdüm, yalla, ora sənim, bura mənim xərçlədim, pulun 2000 nə qədərin xərçlədim, əməlimə görə də peşmanım. Mən Tovuz rayon polis şöbəsinin istintaq bölməsinin müstəntiqiyim, polis kapitanı Zaur Əkbərov. Keçirilmiş əməliyyat axtarış tədbirlərinin nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Tovuz rayonu Xatınlı kənd sakini əvvəllər məhkum olunmuş Rüstəmov Əli Nürəddin oğlu şübhəli şəxs qismində saxlanılaraq maddi sübutlarla birlikə rayon polis şöbəsinə gətirilmiş. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3, 177.2.4-cü maddələrlə cinayət işi başlanılmış, araşdırmalar davam etdirilir.